Ofeliya Əhməd qızı Dadaşova hal-hazırda studiyamızdadır. Öz ata bir ana öz anasını və bacısını. Doğma anasını və bacısını axtarır. Ata ilə ana ailə həyatı qururlar və deməli Ofeliyanın 3 yaşı olanda onlar ayrılırlar. Hansı ki bacısı da yaş yarımlıq olur və 1 yaş yarımlıq uşağı da Tamara adlı xanım, hansı ki Ofeliyanın anasıdır və bacısı Ceyranın anasıdır. Yəni doğma ana və bacı Azərbaycanı tərk edib gedir. Yəni ayrılırlar, Dərbəndə çıxıb gedirlər. Və Ceyran Əhməd qızı Həsənquliyeva. Onun qız familiyası belə olub, Həsənquliyeva. Bilmirəm, Dərbənddə belə bir var mı qayda ki, qızlar ərə gedəndə soyadlarını dəyişsinlər falan, bilmirəm. Qala da bilər, dəyişə də bilər. Qala da bilər, dəyişə də bilər. Dəyişməyibsə Ceyran Əhməd qızı, amma ata adını dəyişməz heç bir zaman. Bilmirəm, bəlkə də ana ikinci dəfə ailə həyatı qursa, onu başqasının adına yazdıra bilərmi, bilməzmi, orasını da mənə biraz maraqlıdır. Amma hər halda 60 ildən çoxdur ki, anasız böyüdü Ofeliya. Yəni, çox qəribə bir tale idi. Öz doğma anasını və bacısını. İndi bilmirik, bəlkə ana sağ olar, olmaz, hə? Ofeliya xanım, mikrofon var yanınızda, zəhmət olmasın. Anam olmasa da, bəlkə bacım sağ olar. Mən onu istəyirəm. Çox maraqlıdır ki, o zaman onlar nə əcəb heç olmasa bir dəfə də olsun bir əlaqə yaranmayıbdır. Ya atanız tərəfdən nə idi bu aqressiya ki? Əsəb idi, qıcıq idi, aqressiya idi? Yox, heç bir şey olmuyor. Yox, başa düşürsünüz, yəni adam balasını yola sala xanımı ilə bərabər bir dəfə də olsun onların dalınca getməyə. Yəni və yaxud da ki, ana bir dəfə də olsun gəlməyə. Yəni... Yəqin ki, deyilmi Aslan bəy, deyilmi? Mikrofon var. Səbəb yəqin ki, var da. İndi deyir, çuca əsimiyyət yomunu eləyəsə, rusların sözü olmasın. Çox şeylər, mən məsələn, bəzi problemlərə qulaq asıram, efirdan olur da problemlər. Və görürəm ki, qınayırlar o həmən şəxsi. Efirdan izləyirsən. Amma bilmirsən ki, bəlkə elə bir problem yaranım ki, qınayası da bir insan deyirəm. Yox, elə bir... Burada da bax, səbəb Ofeliya, bu dərəcədə bir şey olsun, səbəb olmasın, üçün demirəm olmaz. Mən, Aslan, qınamaq üçün demirəm. Sadəcə olaraq maraqlıdır ki, gör, mənə o qədər kəskin bir qopma var ki ortada da, nə ata qızını axtarıbdır, arvadını axtarıbdır. Halal hümmət arvadıdır və qızıdır da. Nə də ki, ana gəlib öz qızını axtarıbdır. Yəni, bağ elə qırılıb ki, biri məndə, biri səndə biz qutardıq. Bir dəfəlik. Yəni, bu... Səbəbi mütləq. Hə, burada nəsə böyük bir səbəb. Var, mən əslində bütün bu hadisələrin içində olan xanım budur. Bu gizlətməməlidir. Heç nə olmuyor. 3 yaşı olub o. 3 yaşında olur. Yəni, 3 yaşında olur. Fərq yox da yaşına gəldi. Bu birdən-birə, necə deyirlər ya, bu partlayış ola bilməz. Kişilər niyə deyirlər ki, qadınlar deyirlər ki, ümumiyyətlə ürək ağrımır. Kişilər deyir, plankəs deyir, birdən ürək patlayıb öldü, niyə? Birdən ölmür, hep biz gördünüz birdəndir. O yığılır yavaş-yavaş. Bəli, yaşayır, ona yığılır yavaş-yavaş, bu xanım da indi 3 yaşında oldu, indi maşallah, yəqin 50 yaşınız var da üzrə mən. Çox, 60... 60? 66 yaşı var, 66 yaşı var. Yadırda düşüb ki, bu ev adam var, plankəs var. Şükür Allah'a, yəni biz minnətdarlıq eləməliyiz zalim əlimə, yox o bir insanlara. Siz axtarmaq ki, bəli, siz axtarırsınız heç olmasa. Bəli, bəli, əlbəttə. Yəni axtardığına görə, valla həqiqətən... Deyirlər, kişilər soyuq olur, bu dədə babadan belə işmişdi, necə soyuq olur? Kişilər istəyini deyə bilmir, nə bilim, biraz qürurları da olur. Amma bəs anası niyə axtarmayıb? Mən də onu bilirəm. Bəs söhbət ondan gedir də, Çatın xanım. Mən də onu deyirəm, anası müəyyən bir yaş qrupuna gələn... O mənə çatmır ki, mən bilmirəm. Tamam, indi kişilərin qüruru möhkəmdir, dəmir kimidir, bağışlaya bilmir, nə bilim, nə filan filan. Mənə bu şey çata bilmir, qadın, ana. Heç bir halətdə mən onu xəyalıma gətirə bilmirəm ki, balasından necə keçəcək. Yəni, mən də onu deyirəm ki, insanlar fərqlidir, mən razı olmaram ki, ana, ata uşağı o qədər də istəmir, yox, ana istəyir. Elə analar görür ki, də, yəni, sir deyil ki, valla, özgə qadını götürür uşağını, özü anası atır. Yəni, ana-ata söhbəti deyil, insaniyyət söhbətdir. Keyfiyyətli insan olanda atadır, anadır, kişidir, qadındır, fərqi yoxdur. Mən razıyam tamamilə. Bu, 2 il öncə olmuş bir hadisədir, Zarbə. Biz bilmirik axı, o dövrdə o ananın söz haqqı var idi. Özdə Dərbənddə SSR-i tamam, dövrü var, 2 il öncəki bir dövr. Tamam, mən bunlar razıyam, mən bunların hamısını bilirəm. Amma hətta bəzən görsən ki, iki böyük bir müharibə eləyən dövlət, məsələn, bir 20 ildən sonra görsən, hətta sərhədlər açılır, bir-birlərinə gedir, gəlirlər də, belə deyək. Məs, burada da, məsələn, bir 10 il keçdi, 15 il keçdi. Sizə maraq, yəni, qadının içərisində... Qadının içərisində... Bu nə qədər böyük bir şey ola bilər ki, bu qədər iki tərəfdə bir-birinin axtarması? 60 il hiss qalmaz ki.
60 il hiccə qalmaz ki. Yəni o da bilirdi ki, hansı kəndə gəlmişdi. Ən azı qızına vəsiyyət eləyə bilərdi. İndi sağdırsa və yaxud da deyə bilərdi ki, qızım, Bərdənin filan İmam Qulu Bəyli kəndidir. Qasımbəyli. Qasımbəyli kəndində sənin bir bacın yaşayır. Bakıya əgər gedib gəlsən, ged onu gör günə. Xatırlayırsınız, dünən Ofeliya xanım dedi ki, ata küçəyə qədər bilirdi. Evin nömrəsinə qədər bilirdi. Evin küçəsinə qədər bilirdi. Bəli, hansı küçə idi? Dərbənd, gen küçə, 19. Dərbənd, gen küçə, nömrə 19. Yəni ki, ünvana qədər bilirdiniz. Anamın, anam gilin, Dərbənddə məktub gəlirmiş. Anam gil məktublaşırmış. Neçə il? İndi buradan gedənə qədər. Mənim elə bil, mamam oğlu var. Aha. O vaxtı onlar danışırdı. Mamam deyirdi ki, belədir. Sonra amma mənim atamın öldüyü 40 ildən çoxdur. Aha. Ona görə onlardan elə bir soruşurdum da, anam haqqında. Elə bil deyirdi ki, ananın işin əli də qüsur vardı. Aha. Ona görə iş görə bilmirdi. Aha. Ancaq bu ona görə gedibdi. Yəni açıq, ananız qüsur olduğuna görə iş görə bilmədi. Onlar da görə deyiblər ki, bu, nə uşaq saxlayacaq, belə elə olub gedib. Bax, budur, məqsəd ayrı. Bəs nə uşaq saxlayacaq, o birisini niyə verdilər, götürdü, apardı? Onu da, heç atam onu da vermirmiş. Yox, mənə bax, çünki sənin atan ananı gətirəndə əli qüsurluydu mu, yoxsa gəldi burada qüsurlu oldu? Yox, yox, elə eləymiş. Bəs indi onu görmüşdü, gətirmişdi, bu bilmirdi ki, bu işləyəcək, işləməyəcək. Bəs mən onu fikirləşirəm ki, bir kişi, yaxşı, bu qadından imtina eləmişsin, amma bu uşaqlardan niyə imtina eləyirsə? Sənin qan bir, can bir, sənin belindən gələn evladındır. Axı sən ondan necə imtina eləyə Yox, gəlin onları artıq, bu kişi sağ deyil, onun sorğulamağın mənası yoxdur. Və hətta 40 qadındakı... Bazen mentalitetində bir də bir şey var. Bəli. İstəyirsən, bu açıq deməliyik. Bəzən biz gizlənirik, mən bilim mən, o bütün ekran və yaxud da ki, kütləvi informasiya vasitələrində, efirdə. Bir də özümüzdə misal gətirməliyik. Biz arvad boşayanda uşaqları da boşayırıq. Çox qəribə bir şeydir. Çox qəribədir. Çox qəribədir. Bəli. Fikirləşirik ki, arvad pisdə, uşaqlar ondan pisdir. Arvada baxmırsa uşaqa...